Şov biznes sözünü özlərinə yaraşdırmayıb, həmkarlarına sataşanlar... Meymunlar çox zaman şov göstərirdi. Şov biznesdə filmə çəkilmək var, saçı, saqqalı dəyişmək var. Sən də toy biznesindəsən. Bir-birinə nə hoqqadan çıxıb, gəlsinlər gündəmdə qalsın. Yəni, özləri şov göstərdi. Nadir Əzimovla Baloğlan Əşrəfovun arasında nə baş verir? Pulla satılan şeirlərin mən inanmıram ki, onlarda nə isə bir şey alınsın. Deyib, pulsuz gəl bizə, eşə boz başdan, kiftədən qabağı, yedir-yedir, iş qutarandan sonra deyib, bəs bu belədir. Bir mahnı gəlir 3 minə, 4 minə. Səhnələrdən birdən-birə yoxa çıxan, Hollandiyaya köçən Eho ləqəbli Adil Vəliyev. Güzel pul. Artıq pul vermək istəmirlər. Ona vətənə geri dönməyə kim icazə vermədi? Bütün bunları sayqa ilə bu axşamda izləyəcəksiniz.